gün ya sabah ya bir gün bu hökm olacaqdır. Hamı bilir ki artıq həbsimiz qaçılmazdır. Amma bu gün üçün gözləmirdik ki həbs ola bilər. Ona görə də belə deyək ki sağollaşmamış çıxmışdı. Bəlkə də elə belə daha yaxşı. Azərbaycan artıq 10 ildən çoxdur ki, Avropa Şurasının üzvüdür. Biz Avropa İnsan Hüquqları Məhkəməsinin üzvüyük. Bu, öncədən onu təsdiqləyir ki, ölkəmizdə siyasi məhbus ola bilməz. Əgər kiməsə qeyri-ədalətli münasibət göstərilibsə, həmin şəxs Avropa Məhkəməsinə müraciət edə bilər. Biz Avropa Məhkəməsinin qərarlarına hörmətlə yanaşırıq. İlham Əliyev bu sözləri Avropa Birliyində mətbuat konfransında jurnalistlərdən birinin İlqar Məmmədov və Anar Məmməli həbsdədir. Siz hələ də deyə bilərsinizmi ki, ölkənizdə siyasi məhbus yoxdur sualını cavablandırarkən deyib. Əliyev cavabını əsaslandırarkən Avropa Şurasının hələ də siyasi məhbus terminini müəyyən etməməsini əsas göstərirdi. Azərbaycan Prezidenti İlham Əliyev keçən il Brüsseldə və bu həftə Fransa Prezidenti ilə bir yerdə pres konfransda deyir ki, Azərbaycanda siyasi məhbuslar ümumiyyətlə yoxdur. Azərbaycanda insan hüquqları hörmət edilir və ümumiyyətlə heç bilmirik siyasi məhbus kimdir. Bunu necə biz şərh eləyək? Ya xəbərləri yoxdur, ya bilərəkdən düz məlumat vermirlər. Biz bu məhkəmə proseslərində nəyin şahid oluruq? Hüquq müdafiəçilərinin tərtib etdikləri siyahıdakı siyasi məhbusların sayı isə durmadan artır. Son zamanlar ölkədə müxalifətə, müstəqil mediyaya və vətəndaş cəmiyyəti üzvlərinə qarşı təqiblər daha da artıb. Son 2 ildə Azərbaycanda siyasi represiyalara məruz qalan Yaqublar ailəsi hələ də təqiblərdən qurtulmayıb. Yəni Kürdaxanın dönəmi mənim üçün heç bir ağrılı olmayıb. Yəni 6 ay gözümü açdım, yundum, 6 ay gəldi, keçdi. Yalnız o atanın həbs olma xəbərini eşitdiyim gündən başqa çox-çox pis duyğuda, yəni təsəvvürlə həbsxananın bir kamerasında sənsən və obisi kamerada isə atadır. O xəbəri işləndə o anları yəni təsəvvür eləmək belə çox çətinliklə təsvir edə bilərəm ki, o necə duyğudur. Ona gərək adam onu yaşasın, amma heç kimə arzu eləmərəm. Artıq represiv təqiblər bölgələrdə də gücləndirilir. Gəncədə maliyyəçilik fəaliyyəti ilə məşğul olan Kamil Vətəndaş Təşkilatının rəhbəri Həsən Hüseynli poçta gedərkən naməlum şəxsin hücumuna məruz qalır. Az keçmir ki, onun özünü də həbs edirlər. İki sutkanın tamamında sərbəst buraxılsa da, ona bir nəfərə bu saxlama ittihamı ilə cinayət işi açırlar. Daşdırəndə dedi ki, hə bax bu idi məni, yıxdı, üstümdə oturdu, ya burasından bıçaq çıxartdı, məni vurdu. Deyirəm, bax, mənim ömrümdə bıçağım oldu. İzahatında qəribə bir şey var idi. O deyir ki, yolla keçdiyim yerdə, o sinəsinlə, mənim sinəmdən vurdu, masa daşdı. Və mən baxıram ki, onun boyu bir de, təxminən 1.60 cm-dır, mən də 1.80 cm-dir. Deməli, mən aşağı əyilib belə sinəm. Həsən Hüseynli başına gələn bu qəribə olay haqqında çətin də olsa gülə-gülə danışır. O, bu müsahibəni təzxanadan yenicə sərbəst buraxılanda verib. Lakin həbs təhlükəsi hələ də sovuşmayıb. Geniş vətəndaş cəmiyyəti deyil. Orada görüşmə təşkilatları, siyasi partiya vardı. Fərdi fəallardı. Cümlədən jurnalistlərdi, sosial şəbəkənin fəallardı. Başa şübhə. Yəni, burada söhbət daha çox fəal olan vətəndaşlardan gedir. Fəal, prinsipial mövqədə, kritik mövqədə duranlar. Hökumətə apanetlik eləyənlər, yəni oraların sıradan çıxarılmasından söhbət gedir.
2013-cü ildə bir çox həbslərlə yadda qaldı. İsmayıllı qiyamından sonra onlarla adi vətəndaşlarla yanaşı siyasi partiya rəhbərlərinin, əsgər ölümlərinə son aksiyalarına görə müdasi gənclərin, seçki öncəsi və sonrası hüquq müdafiəçiləri və digər vətəndaş cəmiyyəti nümayəndələri siyasi məhbus sıralarına daxil oldu. Son illər təqiblərə məruz qalanlar sırasında xeyli sayda dindar kəsimin nümayəndələri də var. Çox təəssüflər olsun, həbs ediblər Hacı Möhsün qardaşımız, Hacı Abgül Süleymanov qardaşımız, Hacı Talih qardaşımız, Hacı Fəlanməz, bir çoxlarını elə məhz haqqı dediklərinə görə. Amma bunların dediyi nə idi, istəyi nə idi, bunlara heç bir dinləyən olmadı. Bunların istəyi o deyildi ki, ölkədə çevriliş eləyək ki, bunlara saxta ittiham da irəli sürüblər. Bunların istəyi o idi ki, ölkədə düzgünlük olsun, ölkədə demokrat, həqiqi demokrat olsun. Haqqı istəyirlər bu insanlar. Bunlar başqa bir söz demirdi. 2014-cü il isə Azərbaycan siyasi tarixində məhkəmələr ilə kimi düşdü. Tutulanlar arasında həm milli azlıqlardan tutmuş, dini kəsimin nümayəndələrindən tutmuş media, qeyri-hökumət təşkilatlarının təmsilçiləri, siyasi partiyalı gənclər təşkilatları. Bugün həbsxanalarda cəmiyyətin ən faal təbəqələrinin ən faal nümayəndələri həbsxanalarda yatır. Hakimiyyət bu yolla insanların gözünü qorxutmaq istəyir. Hakimiyyət bu yolla beynəlxalq təşkilatlara mesaj vermək istəyir ki, mən heç kimi saymıram. Azərbaycan toplumuna mesaj vermək istəyir ki, heç kimi arxayın olmayın. 1993-cü ildən sonra Azərbaycanda siyasi həbslər iki mərhələyə bölünür. Birinci mərhələni əhatə edən 1993-2003-cü illərdə daha çox o dövrdə cinayət məcəlləsinin məşhur olan 57-ci vətənə xəyanət maddəsi ittiham haqqına çevrilirdi. Keçmiş Müdafiə Naziri Rəhim Qaziyev bu ittihamı Heydər Əliyevin ona təklif etdiyi hərbi sənaye naziri vəzifəsindən imtinasından 16 gün sonra qazandığını iddia edir. Canlı yayımda məni xain satqın elan elədi Heydər Əliyev. Çox qəribədir ki, 29 iyul 93-cü ildə həmin vəzifəni Heydər Əliyev təhlif eləyəndə Şuşanın işğalından 14 ay 21 gün keçir. Belə Heydər Əliyev kimi Azərbaycanın altında, üstündə, hər üzdə olan adamları dərindən tanıyan bu adam müharibə gedən ölkədə ən inanılmış, ən məhsul vəzifəni mənə təhlif eləyirdi. Amma 16 avqust 93-cü ildə bu məni Şuşanın, Laçının işğal olunmasında məhkum elədi. Məhkəməsiz, istintaqsız, yəni bu Heydər Əliyevin təbiətinə uyğun olan bir şeydir. Sonra Azərbaycanın keçmiş baş naziri Pənah Hüseyn də əvvəlki ənəvi maddələrlə həbsə atılıb. Dövlət əmlakının mənimsənilməsində söhbət hardasa 700 dollardan gedirdi. Yəni bu bəzən amma 88.1 maddəsi ilə o dövrdə buna da görə ölüm cəzası vardı. Yəni həm 57.1 həm 88.1-də ölüm cəzası o dövrdə nəzərdə tutulurdu. Sonra səfərimiz 167-ci maddə dövlət sirrinin yayılması və səlahiyyət həddini aşma, bir də başqa bir hansısa bir maddə üzrə, 5 maddə üzrə o dövrdə tam rəyə sürülmüşdü. Xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. İkin üçüncü ildən sonra isə Azərbaycanın siyasi həyatında dəyişikliklər baş verdi. Azərbaycana 10 il başçılıq edən Heydər Əliyevin yerinə oğlu İlham Əliyev hakimiyyətə keçdi. 2003-cü il prezident seçkiləri ölkədə ixtişaşlarla və seçki saxtakarlığı iddiası ilə yadda qaldı. Həmin hadisələrdə 1000-dən çox insan saxlanıldı, 200-dən çox insan həbs olundu. 2003-cü ildən indiyə kimi olan dövrü götürsək, mütəmadi şəkildə siyasi sifarişlər və siyasi motivlər olan həbslər olub. Hüquq müdafiəçilərinin hazırladığı siyahıya əsasən hazırda ölkədə 130 siyasi məhbus var. Onlardan 41-i vicdan məhbusudur. Həbsdə olan məhbuslar arasında sosial şəbəkələrdə aktiv siyasi fəaliyyət göstərən gənclər də var. Ömər Məmmədovun həbsi sırf onun Facebook fəaliyyətindən bağlıdır. Son illərin ittihamları sırasında siyasi motivlər demək olar ki, yoxdur. Düzdür, heç birində göstərilmir siyasi səbəblər bildiyiniz kimi. Göstərilir güya ki, tabi olmamışam, polisə özümü şübhəli aparmışam, sənəd istəyiblər məndən, mən də verməmişəm.
və yaxud da avtobusda hündürdən danışmışam və yaxud da küçədə hündürdən danışmışam və 3-5 sutka həbs veriblər və bu həbslər əsasən kütləvi aksiyalar öncəsi, yəni ya icazəsiz aksiyalar öncəsi, ya mitinglər öncəsi, nə təsadüf edirdi, nə kəramət idisə. Mən bunu biz hüquq müdafiəçiləri, həbs olunanların vəkilləri və həbsdən çıxanlar istintaq müddətində və istintaqdan sonra işgəncə faktlarının olduğunu ictimaiyyətə açıqlayırlar. Rəşad Ramazanov nümunəsi var. Blogerdir, 9 il azadlıqdan məhrum edilib. O sərt şəkildə belə deyək, İlham Əliyevi tənqid eləmişdi Facebook-da. Orada görünən odur ki, yuxarıdan elə göstəriş verilmiş ki, bu adam həbslə yanaşı, həm də digər qaydada cəzalandırılmalıdır. Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsində çox ağır işgəncələrə, qeyri-insani rəftərə, ləyaqətə alçalan rəftərə məruz qalmış. 2013-cü il ölkə gündəmində müxtəlif iri etiraz aksiyaları ilə yadda qaldı. Bu etirazlar hərbi hissələrdə çoxalan qeyri-döyüş şəraitində baş vermiş əsgər ölümlərinə etiraz olaraq keçirilmişdi. Etirazların təşkilatçısı kimi Nida Vətəndaş Hərəkatının öncə 3 üzvü, daha sonra isə 5 üzvü saxlanıldı. Saxlanılan Məmməd Əzizovun ifadəsindən Rəşadla özləşmədə dedim ki, ifadələrini imtina edirəm. Bir saata yaxın döydülər. Qayıdıb Rəşadın üzünə durmalı olduğumu dedilər. Dedim ki, etməyəcəm. Sonra Mamay adlı biri dedi ki, seç, ya butulka ya da səni zorlasınlar. Dedim ki, heç biri. Biraz istirahət etdi, sonra başladılar döyməyə. İttihamların motivi dəyişsə də, siyasi həbslərdə işgəncələrin şiddəti elə əvvəlki illərdə olduğu kimi qalır. Bu iki həbsdən əlavə biz dəfələrlə, yəni qısa müddətli həbslərdə olmuşuq. 2003-cü ilin oktyabrındakı qədər kütləvi və xüsusi metodik ilə həyata keçirilən ixtişaş halları olmayıb. Müstəqillik dövründə ən azı belə deyək və çox dəhşətli yəni işgəncələr verilmişdi. Tutulanlara minə yaxın adam ümumiyyətlə cəlb olmuşdu dövrdə, 200-dən çox məhkum olundu və çox əlbəttə ki, bu xüsusən onunla əlamətləri idi ki, Azərbaycan Avropa Şurasının üzvü olandan sonra belə kütləvi işgəncə halları həyata keçmişdi. İşgəncə faktları belə deyək də, ən geridə qalmış dövlətdə tətbiq olunan işgəncə faktlarından tutmuş, Afrikanın hansısa dövlətində tətbiq olunan işgəncə faktından tutmuş, ta tutalım Guantanamo-da tətbiq olunan psixoloji işgəncələrə qədər bizim həm istintaqımızda, polis bölmələrində, həm təcridxanada, həm də həbsxanalarda işgəncələr eləyirlər. Yəni bu faktdır, bunu danmaq olmaz. Üsən olduğu üçün bütün şişli irinləmə verilir, gözümüz A4-dür. Heydər Əliyevin birbaşa göstəriş olmadan məyamı həkim bıraxmadı. Məni Sançasta, yəni həkim məntəqəsində aparmaq söhbəti ola bilməz. Ancaq həkim gəldi, mən də ölümdən qorxmuram. Amma bunların nanəcib və şərəfsiz olduğunu bilirdim, ona görə iynə vurmağa qoymadım. Bütün ağrılara dözərək, mosu da çıxartdılar, 6 dənə diş var, iynəsiz onu da çıxartdılar. Hadisələrin təhlili göstərir ki, ölkədə siyasi mühit dəyişmir və mövcud rejim yeniliyə qapalıdır. Avrointeqrasiya deyib qulaq görmək olar. Önəmli olan bu inteqrasiyanın tələblərinə əməl etməkdir. Əməl tələb olunmadıqca isə dəyişən yalnız motivlər olacaq.